un çapakol. Yaxşı. Çapın çapakol. Low kick işte. 4 2 yaxşı. Getdi. 4 2 3 4 5 yaxşı. 1 2 3 4 5. Молодец. Yaxşı get. 4 2 3 4 5. 4 2 3 Yaxşı, yaxşı, yulamaz, yulamaz. Bayroş çəkədə, bayroş çəkədə. Son qovur. Bayroş yaxşı, son qovur. Mən istəyəcəm. Mən. Mən 1-2. Mən. 1-2 təşəyiz. Bakıver. Yaxşı, son qovur. Getdi. 1-2. Bakıver, yenə istəyəcəm. Mən 2 təvur. Yaxşı. 10 qol istəyəcəm. Apir qut. 10 qol istəyəcəm. On kol aperkot, ciğer gibi bitti bu. Şükettim hani. 1, 2, 3. Yaşı yaşı yaşı. Son gol. Yaşı, ciğer içti. 2, yaşı. Basit geçti. Yaşı, 1, 2. Aperkot. Kelle gol. Şükettim, 1, 2. Aperkot. Ben kelle gol. Ben 1, 2. Ben 1, 2. Yaxşı, mən 1-2. Ha, 1-2. Yaxşı, bak o. Aperkot. Aperkot. Bak o. Ol cevabı, yaxşı. 2 aperkot. 2 aperkot. Bak o. Sreçli. Bu. Tize hoş oldu. Tize. Yaxşı. Tize o. Malara kutar biter. Yaxşı, bak o. Sreçli. Gələ gəl. Yaxşı, mən 1-2. 1-2. Nə yaxşı, 1-2. Bak o, sreçli. Aperkut. Mən gələ gəl. Yaxşı, dam olamız.